Bəli, mən dinləyən hər kəsə salamlayıram. Qarşınızda mən Əhməd Oxtural və inşallah sizdən proqram təminatı mövzusunu öyrənəcəyik. Əvvəlcə uşaqlar, proqram təminatı nə deməkdir? Proqram təminatı kompüterdə olan bütün proqramların məzmunusuna və yaxud da ümumisinə deyilir. Yaxşı, kompüterdə hansı tip proqramlar var? Əsas kompüterdəki proqramlar 3 tür bölünür. 1. Sistem proqramları, 2. Tətbiqi proqramlar, 3. Proqramlaşdırma alətləri. İndi bunlar nədir, danışacağıq. Birinci başlayırıq sistemdən. Sistem özü 2 qrupa bölünür. Əməliyyat sistemləri, bir də xidməti proqramlar. Xidməti proqramlar deyilən qruplara bölünür. Burada ağızda görə bilərsiniz. Xidməti proqramlar hansılara aiddir? Arxivləşdirən proqramlar, antivirus proqramları, diaqnostika proqramları, ən son isə driverlər. Bunlar məhz hamısı birlikdə nəyə əmələ gətirirlər? Xidməti proqramlar. Xidməti proqramlarla əməliyyat sistemləri birləşib nəyə əmələ gətirir? Sistem proqram təminatı. Sistem proqram təminatı, tətbiqi və proqramlaşdırma alətləri isə ümumi proqram təminatını bizim üçün əmələ gətirir. Dəyiş Əhməd olmasa Sola bas çək. Davam edirik. Dəyiş, sən sağa dəyişdin. Sağa basmalısan, sola basın deyəsən. Davam edirik. Şu olar, əməliyyat sistemi dediğimiz şey nədir? Əməliyyat sistemi bütün kompüterin demək olar hər şeyini idarə edən proqram. Necə? Məsələn, Windows əməliyyat sistemi, Android əməliyyat sistemi. Biz bunların ikisini daha yaxşı tanıyırıq. Çünki Windows əməliyyat sistemini mən burada istifadə edirəm, görürsünüz. Android əməliyyat sistemində demək olar hamısı telefonlarda və yaxud da siz əgər iPhone istifadə edirsinizsə, onda siz iOS əməliyyat sistemini istifadə edirsiniz. O da tanıdığımız əməliyyat sistemi. Qısaca, bu əməliyyat sistemi dediğimiz şey nə edir? Bütün kompüterdə, telefonda nə qədər proqram var, hamısı bir-birindən əlaqələndirir. 1. Mənim proqramları istifadə etməyim üçün interfeysi yaradır ki, onlarda bir-bir proqramları seçim açsın. Əməliyyat sistemi bunu edir. Başqa əməliyyat sistemi nə edir? Məsələn, WhatsApp-da olan bir faylı kopyalayıb mənim Telegrama atmağıma kömək edir. Yəni, Telegramla WhatsApp arasında nə yaradır? Əlaqə yaradır. Bundan başqa, mən kamera ilə çəkdiyim şey ki, qaleriya atırsa, mən aparatla nə arasında proqram yaradır? Kamera. Aparat, məsələn, kamera bir aparatdır. Qaleriya nədir? Bir proqramdır. Deməli, aparatla proqram arasında əlaqə yaratdır. Və yaxud kompüterində olan şeyi printerə ötürəmsə, deməli, yenə aparatla proqram arasında əlaqə yaratdır. Və yaxud da kompüterimdə olanı proyektlə yansıdıramsa, yenə aparatla proqram arasında əlaqə yaratdır. Bütün bunların hamısını əməliyyat sistemi edir. Bəs yaxşı, hansı əməliyyat sistemləri var? Əsas əməliyyat sistemlərimiz ən çox tanınmış Androiddir, iOS-dır, Windows-dur. Çaşıb telefonla siləcəkdir. Hə, yaxşı qutardı. Android'dir, iOS-dır, bəli, Windows-dur. Bundan başqa macOS var. macOS uşaqlar. Microsoft şirkəti var ha. Microsoft deyirəm. Microsoft. Microsoft yenə məni çaşdırırsa, Microsoft olsa elə Microsoftdur ama Eyni şey. Apple şirkəti. Ay sağ ol. Apple şirkətinin yaratdığı telefonların əməliyyat sistemi olur iOS. Amma onların yaratdığı kompüterlərin əməliyyat sistemi olur macOS. MS-DOS yox ha. macOS. iPad'lərdə də iPadOS. İndi MS-DOS-la macOS-un nə fərqi var? MS-DOS özünün çatışmazlıqlarına bilinən bir əməliyyat sistemidir. Mişqa yoxdur burada, hər şey klaviaturla idarə eləməlisən. Məsələn, Word-ə girmək üçün Word-ün öz düyməsi var. Excel-ə girmək üçün öz düyməsini bilməlisən. Və s. və s. Əlbəttə, MS-DOS-un dövründə keçmiş əməliyyat sistemidir. Word, Excel falan yoxdur. Amma ümumiyyətlə, orada olan proqramlara girmək o dövrdə çox çətindir. Ona görə MS-DOS öz çatışmazlıqlarla tanınır. Windows əməliyyat sistemi kifayət qədər görkəmli və tanınmış əməliyyat sistemi. Onun haqqında əlavə danışacağıq. Zaten onu saxlayıram. Unix əməliyyat sistemi ilk əməliyyat sistemlərindən biridir. Onun haqqında danışacağıq. macOS dediyim kimi Apple şirkətinin əməliyyat sistemidir. Linux proqramistlərin istifadə edən əməliyyat sistemidir. Çünki Linux'u sən yenidən proqramlaşdıra bilirsən. Açıq mənbəlidir, sərbəst paylanandır. Yəni sənə icazə verir ki, Linux yüklə, proqramistsən. Özü neyinə? İnkişaf elətdir. Linux'u tərzən yenilə, düzəlt. Sənə bunu icazə verir. Amma bunu Windows eləyə bilərsən. Yox. Windows pulludur özdə. Və mənbəsi açıq deyil, sən kodlarını əldə edə bilmirsən. Amma bu kodların açıqdır, kodlarını dəyişib proqramı təzədən kodlaşdıra bilərsən. Ona görə məhz proqramistlərə universitetdə nəyi işlədirlər? Linux. Ona görə uşaqlar, belə bir şey var, adı yadından çıxdı nədir? Bir kompüterdə iki əməliyyat sistemi icazə verir. Desktop deyilən bir şeydir. Həm də sən, bir də sən deyəm burada. İcazə verir ki, bir kompüterdə iki əməliyyat sistemi istifadə edəsiniz. Ona görə mənim tələbəm məsələn girirdi, magistrlara Windows'dan dərs keçirdi, Windows'un dersində. Sonra gedirdi, Linux'dan universitetdəki tapşırıqlarını yeridirdi. Nəsə, digər əməliyyat sistemləri, o C/2-dir, bu IBM kompüterləri üçündür, NetWare var, Solaris var, Kenix var, Android, iOS və s. Bunlar bizim digər əməliyyat sistemlərimizdir. Əməliyyat sistemlərlə işimizi qurtardıq. İkinci qrup nə idi? Xidməti proqramlar. Xidməti proqramlara utilitlərdə deyirlər. Və yaxud da servis proqramlarda deyirlər. Deməli, servis, xidməti, utilit. Hamısı eyni şey. İndi, xidmətiyə aiddir.
Artı birləşdirən proqram, bayaq da demişdik, antivirus proqramı, driver və diaqnostika proqramı. İndi gəlin görək bunlar bir-bir nə iş görür. Birinci Driver köməkçi antiviruslardan proqram. danışmaq istəyiriksə, birinci viruslardan ondan danışmaq olur. Virus elə bir proqramdır ki, Hüseyin, bax sən ona baxsan, Ona bax. məndən diqqətini qaçır. Tamam. Virus elə bir proqramdır ki, kompüterə düşəndə kompüter nə edir? Saçır. Və bu saçma nəticəsində kompüter nə etməyə başlayır? Donmağa başlayır. Ümumiyyətlə virus nədir? Virus səhv yazılmış proqramdır. Amma bu iki cür ola bilər. Bilərəkdən səhv yazılmış, bilməyərəkdən səhv yazılmış. Əgər sizin virusunuz bilərəkdən səhv yazılmayıbsa, təsadüfən səhv yazılıbsa, o nə virusudur? Tələbə virusudur. Niyə? Çünki proqramlaşdırmaya yeni başlamış şəxslər proqramlaşdırma öyrənirlər, amma düzəltdiyi kodlarda nələr olur? Yanlışlıqlar olur. Ona görə də o yanlışlıqlarla əmələ gəlmiş proqram necə proqramı çevrilir? Virus çevrilir. Və o kompüterə düşəndə nə edir? Kompüteri dondurmağa başlayır, amma sən onu nə edə bilirsən? Silib kənarlaşdıra bilərsən. Yəni bunlar necə viruslardır? Ziyansız viruslardır və ya da təhlükəsiz viruslardır. Əsas təhlükəli. Amma elə viruslar var ki, onlar məqsədli şəkildə professional proqramistlər və ya hakerlar tərəfindən yaradılır ki, kiməsə nə versin? Müəyyən zərər versin. Ya hər hansı bir sistemi Məlumat çökətsin, uğurlamasın. və yaxud da məlumatları uğurlasın, və yaxud da maddi gəlirlər uğurlasın. Bunlar üçün ya sistemi çökətmək, ya hər hansı bir sistemi çökətmək, Mining elementi. sonra dediyim kimi məlumatları ələ keçirmək və yaxud da maliyyələri ələ keçirmək. Bu tipdə olan proqramlar bunlar. Birincisi makroviruslardır. Makroviruslar Microsoft Office proqramlarına və yaxud da ondan yaradılmış fayllara yollayır. Yəni Word-ə, Excel-ə, PowerPoint-də yaradılmış fayllara yollayır. Sonra polimorflar. Polimorflar xüsusi bir şifrələmə metodundan istifadə edərək özlərini elə şifrələyirlər ki, antivirus onları neyə bilməsin? Tapa bilməsin. Çox vacib məsələdir. Bundan başqa streslər gəlir. Streslərin öz algoritmi xüsusiyyəti var. Elə bir aldığın algoritmdən istifadə edirlər ki, yenə antivirus onları nə eləməsin, tapmasın və sanki antivirusu nə eləsin? Aldığın algoritmdən. Aldığın algoritm nə eləyər? Ötürü. Aldadar da. Bu da sadə. Aldığın yox, aldığın. Aldadır. Antivirusu özünü ali proqram kimi göstərir və tapıla bilmir. Kompanyon viruslar adından da gördüyü kimi kompanyon, yəni kopyalayan anlamında yadda saxlaya bilərsiniz. Bu bir faylda 5 dənə olmasını gətirib çıxardan və ya 3 dənə olmasını gətirib çıxardan bir antivirus növüdür. Məsələn, girirsən, görürsən ki, bir şəkildə 5 dənədir. Deməli, sənin telefonunda yoxdur və ya da kompüterdə. Kompanyon virusu yoxdur. Ona görə fayllardan çoxalır olanı sayı. Tələbəni izah elədim, getdi. Soxulcan viruslar. Soxulcan virusu elə viruslara deyirlər ki, soxulcan deyirsən ki, soxulur. Ona görə ondan soxulcan deyirlər. Çünki deşiklərdən və s. Amma burada da sanki o anlamdadır. Soxulcan viruslar internetdə mənə yolxan viruslardır. Necə soxulur bəs internetdə mənim kompüterimə və ya da telefonuma? İnternetdə yüklədiyim nələrin köməyindən? Oyunların, videoların, şəkillərin, musiqilərin. Bununla paralel olaraq kimsə mənə e-mail göndərsin, e-maildən gələn linklərdə də həmin bu soxulcan viruslar da olur. Yəni internetdən və e-maildən yolxan viruslara soxulcan viruslar deyilir. Diqqət edin. Bu virusların özü iki yerdə var. Bir burada var, bir də ən axırıncı keçəcəyimiz 16-cı viruslar var. Onun üçün indidən öyrənin ki, orada çətin olmasınız. Gəlir Troyan viruslar aşağılar. Troyan viruslar ən təhlükəli, ən biraz pisli desək, yaxşı jargonda deməsək, axmaq viruslardır, belə deyək. Nə baxımdan axmaqdır? Yəni mənə verə biləcəyi zərər baxımından deyək. Troyan viruslar adını Troya müharibəsindən götürür. Troya müharibəsi nədir? Hətta güldür-güldürə qədər çıxmış bir şeydir. Troy atı deyilən bir şey var. Həmin o Troy atı taxtadan bir atdır. Həmin o atı göndərirlər düşmənin qalasına hədiyyə kimi. Böyük bir atdır. Sonra atın içindən gecə əsgərlər çıxır və həmin qalanı ələ keçirilir. Və bu güldür-güldürdə və yaxud da digər şeylərdə də parodi filmlərdə görə bilərsiniz. Parodi edirlər bunu. Hətta bunun haqqında film də olmalı səhvlənmirəmsə. Bu addan Troya adından Troyan adlandırılan viruslar yararlanır və öz adlarını belə qoyur. Troyan viruslar. Bu Troyan viruslar nə edir? Telefonuna və yaxud da kompüterə daxil olanda nə qədər məlumat var özünü göndərə bilər. Sənin yerə, sənin telefonundan mesaj yaza bilər. Kiməsə zəng edə bilər və s. Öz-özünə edir, yoxsa kimsə edir? Kimsə sən edir. Həmin şifrəli məlumatları sən geri qaytarmaq. Bəli. Sonra sən geri qaytarmamaq üçün onları şifrələyir. Sən bank kartını pullar götürə bilər və s. Səni şəkillərini telefondan oğurlayıb təhdid edə bilər və s. Danışacaq. İnformasiya təhlükəsizliyindən danışacaq. Parazitlər sən nə edir? Ümumiyyətlə, mən əlimə parazit düşsə, necə nə edəcək özünə? Özünün yeri yaradıb. Özünün yeri yaradıb, özünü çoxaldacaq. Daha ki, nə vaxta qədər? Əlimi tamamilə ələ keçirənə qədər. Və yaxud ümumiyyətlə, mənim özümü ələ keçirəcək, mən öləcəm, parazitlər nə edəcək? Allah eləməsin, mən də bir yerdə öləcək. Düzdürmü?
Bax, deməli parazit nə edir kompüterə düşən kimi? Özünün kopyalarını yayır, özünü çoxaldır. Nə vaxta qədər sistemi tamamilə ələ keçirmək. Hər yer özünü nüfuz elətdirir ki, antivirus tutaqçılarından birini sildi, ikisini sildi, hamısını silə bilməz. Deyək. Başqa növ viruslar yoxdur. Əsas növlərdir. Növlərin içində yüzlərdir. Bizdə antiviruslar var, Pandazar. Onlar alt növlərdir. Əsas tanınan növlər və bizim proqramımızda olanlar bunlar. Yəni bu viruslarla da mübarizə aparmaq üçün bizim xidməti proqramlardan biri olan antiviruslardan istifadə. Ha, o proqram deyir axı növlər ümumi. Nə? Bunlar zaten növlərdir, antiviruslar növlərdir. Proqramlar. Amma necə? Bax belə düşün. Antivirus proqramları bizim öyrənəcəyimiz əsas şey. Antivirus proqramları da. Məsələn, bu filtrin içində başqa proqramlar var. Detektorun içində başqa proqramlar var. Başa düşdünüz? Bunların sanki alt qruplarıdır. Nəsə, filtr dediyimiz şey necə proqramdır? Resident bir proqramdır. Resident proqramına deyirlər ki, əməli yaddaşda, yəni RAM-da daimi qalan proqramlar rezidentdir. Bir müddət qalanlar qeyri-rezident. Başa düşdünüz, rezident nə deməkdir? Bəli. Bu filtrlər əməli yaddaşda daimi olaraq qalaraq virusları süzür, onları aşkarlamağa və tapmağa çalışır. Detektorlar nə edir? Bax, detektor görmüsünüz set şeylərində. Bəli. Metakartində. Nə edir o detektor? Araşdırır. Məsələn, götürürsən detektoru kimisə sumkasına qoyanda, orada bir dəmir olma səs çıxardır. Bəli. Yox. Adi dəmirə səs çıxartmaq. Adi dəmir. O xüsusi tanınmış şeylərə səs çıxardır. Silahdır, bombadır və yaxud da bıçaq formasında olan şeylər. Bu görüntüləri tanıyır. Həmin görüntüləri görəndə siqnal verməyə başlayır. Normal dəmirə siqnal versə, onda hamımızın sumkasına siqnal verir. Çünki sumkanın arasında bir yerdə olsa dəmir var. Problem burada bundadır. Detektor deməli nə edir yalnız? Özünün tanıdığı şeyləri tapa bilir. Ona görə də bizim detektorumuz eyni şeydir, eləyəcək. Əməli yaddaşda, yəni RAM-da və xarici qurğularda yalnız özünün tanıdığı virusları tapa bilir ki, detektor. Necə yadına saxlayacağım? Həmin o normal həyatdakı detektorlar. Həkim proqramlar, həkim neyin yaşı olur? Kömək eləyər. Həkim sadəcə xəstəliyi müəyyənləşdirir, yoxsa həm də müalicə edir? Müalicə Həm də müalicə edir. Bu həkimlər də bu kimi. Həm tapır, həm Zərərsiz. zərərsizləşdirir, yəni müalicə edir. Müfəttiş viruslar, antiviruslar. Özün gizlətmiş viruslar var idi, polimorflar, bir də stresslər. Biri aldığım algoritmdən istifadə edirdi, biri də şifrələmədən istifadə edirdi. Oyun var belə. Hətta onları belə tapa bilir. Necə tapılır? Dövrə olaraq müqayisə edir. Əvvəlki vəziyyəti, indiki vəziyyət. Əvvəlki vəziyyətə deyirlər ilkin vəziyyət, indiki vəziyyətə deyirlər cari vəziyyət. Onları bir-birinə müqayisə edir və hətta baxır. Kompüter əvvəl bu sürətdən işləyir, indi bu sürətdən işləyir. Əvvəl yaddaş bu qədər idi, indi yaddaş hardasa azalıb. Mən işlə yüklənməmişəm. Deməli, kompüterdə nə olma ehtimalı var? Virüs olma ehtimalı var. Yaddaş tutan əlavə nöqtə hardadır? Hansı sektordadır? Bu sektordadır. Həmin sektorda hansı fayl var? Bu fayl var. Deməli, bu faylda nə var? Virüs. Belə məntiq olaraq ilkin və əvvəlki vəziyyəti müqayisə edərək viruslar tapır. İmtahanda belə çıxacaq. Müfəttiş nə edir? İlkin və əvvəlki vəziyyəti, yəni ilkin və indiki vəziyyəti müqayisə edir. Həm sizə soruşuram. Həkim dedi ki, həm də zərərsizləşdirir. O bilə zərərsizləşdirmir. Bəs nə edir? Tapır qalanını nə edir? Həkimə yönəldir. Həkimə verir. Və yaxud da Buna arzuldur. bunların heç bir niyada zərərsizləşdirir söz görməyəcəksən. Müfəttişlər də hətta zərərsizləşdirir. Bax, var həkim müfəttişlər. Onu keçəcəyik. Həkim müfəttişən tapır, Həm də zərərləşir. həm zərərsizləşdirir. Amma həkimdə fərqi nədir? Həkimin tapdığı ilə müfəttişi tapdığı bir deyil. Həkim elementarları tapa bilir, amma müfəttiş Dəqiqliyinə kimi. çox çətin tapılan virusdan belə tapa bilir. Troyanları, parazitləri, polimorfları. Vaksin dediyimiz şey normal uşaqlar. Korona vaksini olmuşsunuz da. Bəli. Siz korona vaksini niyə olursunuz? Korona sizə yoluxsa nə etməyəsiniz? Allah eləməsin. Zəif Çox böyük bir keçirmək üçün. zərər almayasınız. Yəni zəif keçirdəsiniz və yaxud da yüngül keçirdəsiniz. Bu kompüterlər üçün də vaksinlər var. Əslində siz vaksin nədir? Sizə vaksin vuranda elə koronanın nəyini vururlar? Zəif versiyasını. Ona qarşı Sizin bədəninizdə ona qarşı nə yaranır? İmmunitet yaranır deyə sizi koronadan qoruyur. Bir də uşaqlar, siz çox vaksin zəhərləri imha eləmək üçün siz nədə istifadə, at qanından istifadə edirlər. Hər hansı ilanı zəhərlanta vururlar. Sonra atın bədənində o şey yaranır, qanında. Nə deyirlər? Həmin zərərlə mübarizə aparan müəyyən hüceyrələr yaranır. Sonra o qanı çəkirlər oradan, insana nə kimi vururlar? Vaksin kimi vururlar. Onda da hər hansı bir ilan zəhərinə qarşı immunitet qazanmış olursan. İlan zəhərli. İlan zəhəri. Afrikada uşaqlara ilan verirlər uşaqlar. Yəni gələcəkdə ona müqavimət olur. Hə, o da olur. Və yaxud da bal porsu eşitmisiniz? Hə. Bal porsu uşaq vaxtdan balaca olmadan sonra əvvəz əqrəb verir. Əqrəb vurandan sonra 1 saat olur, özünə gəlir, sonra təzə özünə gəlir. Aslas zəhərlər öyrədir. Bədəndə immunitet yaranır, sonra böyük var bilirsiniz. Nəsə, bu vaksinlər də buna bənzəyir. Vaksin sanki bilirsiniz nədir? Virusun özünə bənzər bir şeydir. Və o kompüterində olanda virus elə bilir ki, mən artıq o kompüterdə varam və ona nə eləmir?
Daim. Artıq düşmür. Başa düşdünüz? O vaksiner olsun. Amma yenə ancaq sən nəyin vaksini qurmusan, sən ondan qoruyacaqsan. Digər proqramlardan qorumayacaqsan. Dəyişik. Qiymətli proqramlardan digəri antivirus proqramları idi. Bundan danışdıq. Antivirus proqramları nədir, ondan danışmışıq. İndi gəl onun növlərinə baxaq. Konkret proqram olaraq növləri hansılardır? Bayaqçılar qruplar idi. Antivirusun bölündüyü qruplar. İndi proqram olaraq bax, Semantic Note antivirus var, Antivirus Kaspersky Personal var, Doktor Web, bax görürsünüz, həkimdir. Həkim. MS Antivirus Scan, scan sözü varsa filtrdir. Sonra Panda Titanium antivirus var bundan başqa, Avira var, Avast var, Microsoft Security var, 360 Security var, yəni telefonda da var, Trade Micro var və s. və s. İndi ən çox bizim istifadə edədiyimiz 360 Security'dir. Malware var, Avast. Bitdefender. Neyse, dəyişik. Bir kompüteri virusun düşdüyünü hardan bilə bilər? Bir ekrana lazımsız yazılar çıxar. Reklam. Ondan bilə bilər. CD, DVD. Aslında reklam da olur, orada düşsün. Və yaxud ekranın bir yazı çıxır, niyə çıxır, bəlli deyil. Ekrandan qəribə səsləri gəlir və yaxud kompüterdən kolonkanın qəribə səsləri gəlir. Proqramın özü. Bir siqnal, iki siqnal, üç siqnal. Bunların hər birinin anlamı var. Mən başa düşmürəm. Deməli, bu da virüsə yoxlamanın əlaməti ola bilər. Girəm görəm ki, bir fayldan 5 dənə var. Virüsə yoxlamanın əlaməti ola bilər. Kompüter donur, əlaməti ola bilər. Sonra, CD, DVD diskləri taxdığım yer var, ha. Sistem blokunda göstərmişdim sizə qabaq tərəfdə. Həmin o yer öz-özünə açılır, bağlanır və yaxud da disk içində öz-özünə fırlanır kompüter sönümlü olduğu müddətdə və yaxud da ən az bir proqramı açmadığım vaxtlar. Bunlar hamısı virüsə yoluxmanın əlamətidir. Və yaxud da proqrama girməmişəm, özünə proqram açılır. Məsələn, durmuşam bir dəmir Chrome özünə açılır. Chrome'un açılması çox təhlükəlidir. Deməli, Chrome'da mən nəsə yükləmişəm, onun içində virüs var. O virüsü mənə əlaqəni qura bilmək üçün mən təzə nəyə qayıtmalıyım? Chrome-a qayıtmalıyım. Avtomatik özü neyir ki, mən əlaqə qura bilsin? Chrome açılır ki, Chrome avtomatik. Həmin o virus mənə əlaqə qursun və mənim telefonda olan məlumatlara və yaxud da kompüterimdə olan məlumatlara keçsin. Çox təhlükəlidir. Chrome açılmaq çox təhlükəlidir. Məsələn, sən ola bilər ki, kompüteri Teams açılır. Teamsdə nə ola bilər? CM'də O avtomatikdirsin ki, sən orada nəyisə avtomatikləşdirsən və yaxud da Zoom olsun. Bunlar o qədər, onların açılan kimi kompüterin açılmaq o qədər təhlükəlidir. Amma Chrome'dur, Edge'dir, belə browserlərin açılmağı çox təhlükəlidir. Nəsə, dəyişik. Sonra inşallah bir də faylların yoxa çıxmağı məsələsi var. Bir faylı işləyirəm, sonra görürəm ki, yoxa çıxdı. Yox, bu da virüsü yoxlamağa davam edir. İndi gəlirik xidməti proqramlardan biri olan diaqnostika proqramlarına. Diaqnoz nə deməkdir? Diaqnozlarda görürsünüz. Diaqnoz. Həkimdə diaqnoz olur da. Bu diaqnostika proqramları sanki ona bənzər bir iş görürlər. İki cür olur. Test və xüsusi nəzarət. Test proqramı nə edir? Kompüter toqqoşmamışam. Toqqoşanda test proqramları gəlib bütün qurğuları testdən keçirir. İşqə işləyirmi? İşləyir. Prosesor işləyirmi? İşləyir. RAM işləyirmi? İşləyir. Bayaq o keçən dərsdə var idi 3 dənəsi biri götürüb. BIOS, BIOS-un içindəkilər. BIOS-un içində olan elə post dediyimiz şey bütün qurğuları testdən keçirir. Testdən keçirmə qutarır. Amma işini qutarır sonra çıxır gedir. Sonra gəlir xüsusi nəzarət. Xüsusi nəzarət isə işini bitirmir. O nə qədər müddət ki, kompüter işləyir, xüsusi nəzarət işə düşür və bir-bir hər dəqiqə nəzarət edir. Yəni belə düşün. Əgər mən kompüterimi açanda RAM-da problem varsa məni xəbərdar edən kimdir? Test proqramıdır. Amma kompüter işləyə-işləyə birdən yaransa problem, onda kimdən xəbərdar edir? Xüsusi nəzarət. Çünki xüsusi nəzarət kompüter işlədiyi müddətdə qurğulara və proqramlara nəzarət edir. Əslən qurğulara nəzarət edir. Dəyiş. Bu da oldu diaqnostika. Ən son driverdir. Driver nə üçün? Hər bir qurğunun öz driveri var. Məsələn, kompüterimdə Mişinan əslində driver. İçindən sadəcə yüklənibdir. Klaviaturanın da driveri var. Prosesorun da driveri var. Driver bir qurğunu işlətmək üçün istifadə edilmiş proqramdır. O proqram olmadan siz işlədə bilməzsiniz. Məsələn, istənilən kompüterə printer taxın 2 dəfə. Sən nə istəyəcək? Driver istəyəcək. Driveri yükləsən, açıldı. Yükləmədin, açılmadı. Və yaxud da proyektor var ha. O proyektorun məndə bir dənə var bu boydası. Arası 50-60 manatdır. O telefonu qoşmaq üçün birbaşa şurası qoşulur. Mən onu telefona qoşmaq üçün telefonuna yükləmişəm sizcə. Driver. Bu Driver onun proqramı. ölçüdə göstərir. Nə boyda? Burada demək olar. Biraz sadəcə keyfiyyəti eyni deyil. Çünki ucuzluq proyektordur. Bu biraz bahalı proyektor. Biraz. Amma ən azından bu smart deyil. Bizim smart nə deməkdir? İçində yüklü olsun, ağıllıdır, onun yox. Sadəcə görüntü götürmək üçün. Nəysə. Driver bu işi görür. Arxivator nə edir? Arxivləşdirmə bizi nə üçün? Sıxlaşdırır. Sıxlaşdırma kimi. Məsələn, siz Resident Evil oyununu yüklüyorsunuz. O internetdə əgər birbaşa orijinal yükləmiş olsaydınız 6.5 GB təxmin. Bu 6.5 GB mən internetdə birbaşa yükləsəm,
çilli miqdarda internet getdi. 6,5 GB yükləmək üçün nə getdi? Çox böyük. Vaxt. Çox böyük bir vaxt getdi. Çünki bizdə hələ gigabit internet çox azdır. Gigabit internet bizə nə demək? 1 saniyəyə 1 gigabit internet verir. Elə internet azdır, 1 megabit yəni. Pul verib İndi tezləşdirmək elə 1 olur. megabit yoxdur bizdə. Bizdə maksimal megabit indi çəkdiklərimiz optik kabeldir. Optik kabel Bizdə bizim 500 evimizdə megabit var. ortalamada 350 megabit verir. Bizim evdə 500 megabit. Hə Allah, 500 megabit süper. İndi sən də aşağılara yaxın tərəfdəsən. 350 500 megabitdir maksimal. Çoxdur. Biraz bir yana gəldiysə bir səndən olur. Zəifliyə gəlir. Hətta ya stopa, başqa stopa, o stopan adını deyərsən. Citynet mi? Ha, Citynet. Nəysə Bizdə uşaqlar, başqa 250, idi götür. maksimum 350-500 megabitdir. Və sən bu qədər həcmi yükləməyə bundan çox vaxt aparasan. Hətta bu qədər sürətlə belə çox vaxt aparasan. İndi məsələ nədir? Onda mən nə eləməliyim? Free paketiyle. Onda mən nə eləməliyim? Mən internetə yükləyəndə bunun özünü yükləmirəm. İnternetdə bunların arxivləri olur. Sıxışdırılmış. Sıxlaşdırılmış fayllar olur. Eyni fayl 3,5 GB və yaxud da 4 GB olur. Mən o sıxlaşdırılmış yükləyirəm. Sonra asıram. Sonra bir neçə saniyəyə, bəzən bir dəqiqəyə arxivdən çıxardım. Artıq kompüterin özü bir başına qədər olur. 6,5 sonra da açıram. Sonra arxiv faylı sıxışdırılmış. Biri var ki, bunu yükləmək üçün 15 dəqiqə geçsin. Biri var 3 dəqiqə yükləyirsən, 1 dəqiqə arxivdən çıxartsın, 24 dəqiqəyə prosesor olur. Belə. İndi arxivləşdirən və yaxud da arxivdən çıxardan proqramlar hansı vardır? WinZip'dir, WinRAR-dır, Hamster'dır ki, Ha, biz bunlar 7-zip arxivləşdirmə proqramı. 7-zip. Məsələn, 7-zip var, 7-zip var, Win8 var. Məsələn, çoxdur, amma sizin Ən proqramınız məşhur var. WinRAR-dır. Ən məşhur WinZip, WinRAR. İndi WinZip yəni Windows-cıyıq, Windows-cular. Amma sizin telefonda yükləyəndə WinZip olmur, yəni zip yüklüyorsunuz, RAR yüklüyorsunuz. Bəli. Biz PC oyunlar oynuyorduk, PlayStation oyunlar oynuyorduk telefonda qardaşlar. Biz bundan çox istifadə edirik. Məsələn, yüklüyorduk Resident Evil'ı, Mortal Kombat'ı internetdən, arxiv versiyasını. Sonra arxivdən çıxardırdıq ziplə. Hansı saytdan? PPSK nəsə belə Telefona məli. Telefonun var, kompüterdə var. Telefon. Telefon içində, kompüter içində PPSSP. Aysa, belə bir fayldır, proqramlar. Tam adı yadıma deyil. Çox istifadə edirəm. Nəysə, değiş. İnşallah bu kilitlərdən bəzilərindən danışacağıq. Bunu hər ehtimalı öyrədirəm. Sizin normalda proqramda yoxdur. Yəni necə yoxdur? Kilitlərin adı var, amma konkret izahı yoxdur. Amma hər ehtimalı öyrədirəm ki, o tamamsız olur. İndi inşallah birinci disk və fragmentum. Bu haqqında uzun-uzaq danışmayacağım. Məsələn, çox çətin bir şeydir o. Necə çətin bir şey? Bax, bir fayl kompüterdə klasterlərdə saxlanır. Sektorlarda saxlanır. O sektorlar yanaşı ola bilər, yanaşı olmaya da bilər. Mən kompüterdə məlumat siləndə, məlumat yazanda elə olur ki, birdən-birə. Bir faylın bir hissəsi başqa tərəfdədir, bir hissəsi başqa tərəfdə kompüterdə də saxlanır. Və RAM-ı bunu açmaq istəyəndə bir dənə bu tərəfdən tapır klasteri, bir dənə bu tərəfdən tapır, bir dənə bu tərəfdən tapır. Bu da kompüter neyinə gətirib çıxardır? Donmağına gətirib çıxardır. Bu disk defragment birisi nə edir? O uzaqda o tərəfdə, bu tərəfdə olan klasterlər var ha. Onların hamısını yanakı qoyur ki, RAM açanda hamısını eyni yerdən açsın. Və necə açmış olsun? Sürətlə açmış olsun. Bu zamanda kompüter neynəsin? Sürətlənsin. Kim edir bunu? Disk defragment. Defragmenter, fragmentasiyanı aradan qaldırmaq deməkdir. Fragmentasiya da dağınıqlıq deməkdir. Yəni fragmentasiyanı dağınıqlığı aradan qaldıran kilid. İkinci backup-dır. Backup ehtiyac sürət, yəni yedək sürət. Ehtiyac sürət o deməkdir ki, mənim çox vacib bir faylım var, silməkdən ehtiyat edirəm. Nəsə olar? Məsələn, mənim slaytlarım çox vacibdir mənim üçün. Hər ehtimalda backup-ını yaradıram ya buluda yükləyirəm məsələn, amma bu backup özünü yaradır. Sonra scan disk. Scan disk nə edir? Yaddaş qurğularındakı səhvləri skan edərək aradan qaldırmağa çalışır. Problemləri aradan qaldırmağa çalışır. Drive space sıxmaq üçündür. Faylları sıxaraq olan həcmlərini azallaşdırır. Disk cleaner. Diski nə edir? Lazımsız fayllardan keş məlumatlarından təmizləyir. Windows'un özünə var. Bəli, hamısı Windows'un özündə. İstənilən kompüterdə Windows'da bunlar var. Sonra File manager. file manager dediyimiz şey o mən açıram slaytları. File Papkalara girəm, slaytlar açıram. File Explorer da deyirlər buna, File Manager da deyirlər, Windows Explorer da deyirlər, hamısı eyni şey. Recover nə üçündür? Uşaqlar, recover onun üçündür ki, mən fayllar siləm, hara düşür? Zibil qabına düşür. Zibil qabına siləndə nə olur? Gedir. O zibil qabına silmiş faylları geri gətirmək istəyirsiniz, müəyyən müddət ərzində recover'ını onları geri gətirə bilirsiniz. Telefonda nətən olur? Elə o da 30 günlük. Telefonda da var, amma telefonda xüsusi proqram işləmək lazım. Mən yaxın xatırlayıram, bir dənə çox vacib şeyim silmişdi. Xüsusi proqramı yüklədim,
geri gətirdi. Amma sən necə oldu telefonda? Mən video silmişdim. O videomu sənə kim qaytardı? Hər hansı bir fraqmentin şəkli kimi qaytardı. Konkret videonuzu qaytara bilmirəm. Heç yadımda deyil, bir 7-8 il bunlar işlətmişəm. İndi yəqin ki, daha yaxşı. Belə proqramlar var, hamısını şey eləmir. Bütün şəkilləri zaten videonu gətirmir. Gətirmir. Yox. Yoxlamamışam, yox. Çünki ehtiyac olmur. Mən bir şey eləyirəm, lazımdır şeylər. Sistem information uşaqlar, sistem haqqında məlumat və yaxud da informasiya vermək üçün bir dənə sırada mən qısaca deyim uşaqlar. 20-12. 12 dəqiqə. 12 dəqiqə keçir. Gəl belə eləyək, onda uşaqlar. Burada dayandı. Təmiz şey bitirdik, xidməti proqramlar. Siz dərs haqqında kim oxuyursunuz? Bəli. Mən sizdən dərs konkret Bunun ardına qədər qaldı, çoxdur. Yox, çox qalmayıb, amma keçsəydə çatdırmayacaq. Çünki bir xeyli var. Hansı 4-də, 5-də ikisini keçmişik də belə. Uşaqlar, dərsi öyrənirsiniz ara qədər. Sistem tətbiqi proqramlara qədər dərs öyrənmək. Yaz şeye,